Mən orada demişəm ki, mən xəyanət olunandan sonra xəyanət etmişəm. Cəmiyyətin mənim xəyanət olunan zaman aldığım travma, yaşadığım ağrı, acı hisslərim heçə sayılır. Amma qarşı tərəf kişi xeylağıdır. Ona hər şey olar. Sən Azərbaycanlı qadınsan, sənə olmaz. Bəs necə olur Azərbaycanlı kişisi Azərbaycanlı qadının yatağına başqa bir Azərbaycanlı qadını gətirir? O necə qəbuldur? O necə sayılır? Bizim millət biraz biz nəyi sevir? Xəyanətə uğramısan, otur, döz. Bax, onu eləyə-eləyə də qadınların hüquqları əllərindən alınır. Zorakılığa, şiddətə məruz qalırlar, xəyanətə uğrayırsan, susmalısan. Elə bir şey yoxdur. Şəxsiyyətlə mənliyin cinsiyyəti olmur. Mənim də hisslərim var, mənim də ürəyim var, mənim də qürurum var, mənim də mənliyim var. Qadının xəyanəti %99 beyində başlayır. Bəli. Buna da xəyanət demək olar. Bir növdə qisas deyək. Mən çox qisasçı qadınam. Yəni xaraktercə. Xəyanət ki, qadının beynində başlayır. Düşünür, planlar qurur və deyəsən intiqam almaqla aramız yaxşıdır. Çox sevirəm. Bax, sırf bu danışdığımız xəyanət məsələ intiqamla bağlıdır. Sırf intiqam almaq istəyirdiniz. Aldım da, bəli.